Məhbusların beyninə çip yerləşdiriləcək, alimlər cinayətkarların cəzalarını cəmi bir neçə dəqiqə ərzində çəkə biləcəkləri gələcəyin həbsxanası konsepsiyasını təqdim edib. Konsepsiya Cognify adlanır və Haşim Əlqayli tərəfindən hazırlanıb. Mahiyyəti ondan ibarətdir ki, məhbusun beyninə süni intellektin yaratdığı xatirələr yükləyəcək, çip yerləşdiriləcək, lakin cinayətin qurbanının hiss etdiklərini məhbusun özü hiss edəcək. Cinayəti törədənlər bütün cəzalarını 2 dəqiqədən az müddətdə çəkəcək. Onların şuurunda zaman da başqa cür hərəkət edəcək. Real dünyada 60 saniyə 20 il kimi görünəcək. Müəllifin fikrincə, bu yolla məhbuslarda mərhəmət və peşmançılıq kimi emosional vəziyyət yaranacağı və növbəti dəfə cinayətkarın hər hansısa əməli törətməyəcəyinə töhfə verəcəyi gözlənilir. Qeyd edək ki, 2021-ci ildə aparılan 100-dən çox araşdırma göstərir ki, həbs cəzası təkrar cinayətlərin qarşısını almır.